Da it burnu tapdı çaya atmaq üçün. İndi yavaş yavaş gedirik o it burnuya çatmağa. Mən indi it burnunu yığmağa çalışacağam. İnşallah. Bundan kim istəyir? Kommentə yazar. Bu it burnudan kim istəyirsə kommentə yazar. Gücüm çatdığı qədər gətirəcəm. Narahat olmayın. Paket var sizdə. Paketi zəhmət olmasa. Çəkilişdə düşürəm də? Əlbəttə. Sağ olsunlar. Tikanı əlimə baxır düzdü. Ehtiyatlı olun, tikan batmaz. Çox sağ olun. Bu gözəlliyi bir də harda? Şükür. Qarın altından hələ belə tapılmır. Əslində dağın başıdır. Gələndə biz hansı heyvanların ayaq izinə rastlaşdıq təxminən? Canavar idi, çaqqal idi, dovşan idi. Dovşan, canavar, çaqqal. Bir də sincab idi, belə xırda heyvan. Hə, sincab. Balaca. Dələ sincab. Hə, elə balaca. Hə, o su qarda qışda gəzəni var. Bəli, bəli. Hal-hazırda, hələ ki, indi gəzsək inşallah, gələcək. Əlavə başqa heyvanları izlədə rast gələ bilərik. Bax, bu it burnudan deyirəm, kommentə kim yazsa, bu videonun bu hissəsinə baxmış olsa, yazsa ki, mən də istəyirəm, problem yoxdur. Kommentə yazar ki, bəs söz vermişdiniz, mən onu verəcəm. İlk 3 nəfərə, təbii ki, ilk 3 komment yazana, yəni hamısına çatdıram mərəm, çox da çətində, axşamda düşmək ərəfədir və bu it burnudan, biz birazdan gəlib yığarıq, təşəkkür edirəm, zəhmət olmasın.